Bu günləri mənim 128 dərə tikim. Yeddi əməliyyatım göz qabağındadır. Bu günləri mənim barsam cansıqdır. Mənim iş qüvvəm yoxdur. Kanalımıza müraciət edən Cəlalabad rayon sakini Saleh Məmmədov bildirir ki, bədənində 128 tikiş var və buna görə də iş qüvvəsi yoxdur. Əlavə edir ki, o 6 il təqaüd alıb, lakin son 1 ildə təqaüdü kəsilir. Məsələ ilə əlaqədar rayon icra hakimiyyəti və digər aidiyyəti qurumlara müraciət etməsinə baxmayaraq heç bir nəticə görməyib. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək məsələnin diqqətə alınmasını və ona yardım edilməsini xahiş edir. Mən bu günləri burada ölkə başçısı İlham Əliyevə səsənirəm ki, İlham Əliyev mən 6 ildir pensiya alıram. 128 də nə tişiklə 7 əməliyyatla 3 il Balnisədə yatmışam. Artıq 1 ildir mənim pensiyam kəsilib. Mən burdan Cəlləvadr rayonu Mikayil kəndinə, Cəlləvadr rayon mərkəzi xəstəxanasına 40 km Elnur Azadxanovun qəbuluna gedirəm. Məni oradan Fərrukhun üstünə yönləndirir. Fərrukh da bu günləri məni pensiyamı düzəltmək üçün məndən 2000 manat rüşvət istirir. Benim bu günleri 2000 manat vesayetim var mı Ferruk'a verim? Ay ölçe başçısı sesime ses ver. Artık bu günleri ben bir yıldır pensiye alabilmirim. Çok çetinliğin içerisinde yaşayacağım. İş yoktur. Sosyal obyektler yoktur. Tibbi obyektleri yoktur. Bu günleri zellamada tene gelen başçısının gemiline düşmüşem beni gemil Kapıda duran akranı yerler. Şehit ailelerini vurup o ana. Bu günleri benim kimi vatandaşlar sözün diyende, bu günleri öz hukukların, azadlıkların hakkında müsahibə verende, onu deladuz kimi, rüşvet hor kimi, narkomaniye kimi gelene verirsiniz. Bu günleri benim hukukumu bərpa eləyəcək. Kim bu günleri benim təhlükəsizliğimi təmin eləyəcək? Bununla bağlı ben dəfvələr zahidiyyatı qurumlara müraciət eləmişəm. Deftat Elman Nesirova da sattırmışım. Deputatı Mavini Elmar Məllim'e de çatdırmışam. Bütün salahatlı numayındalara mən pensiya haqda məlumat vermişim. Artıq bu rüşvət xorruq mənim kimi vətəndaşları boğaza yığıp.